Fransa siyasetçileri etrafında kalmaqallar devam edir. Ölkənin keçmiş prezidenti Nicolas Sarkozy'ye yeni ittihamlar irəli sürülüb. Fransa kütləvi informasiya vasitelerinin yaydığı məlumata əsasən Sarkozy 3 gündür ardıcıl olarak 2007-ci ildeki seçki kampaniyasının Liviya tərəfindən maliyyələşdirilməsi ittihamı üzrə dindirilir. Tez-tez adı rüşvət ittihamlarında hallanan Fransa səlahiyyətliləri bu dəfə də eyni motivlə gündəmdədir. Versal Sarayının sabiq rəhbərinə qarşı saxta şahid toplama və fırıldaqçılıq məqsədi mütəşəkkil cinayətkar dəstənin fəaliyyətində iştirak etmə ittihamı irəli sürülüb. Onu da qeyd edək ki, 2020-ci ildə Sarkozy'nin işi üzrə əsas şahid olan Ziya Təkiyəddin şahidlikdən imtina edib. Le livre doit être un